Dövlət Sərhəd Xidmətinin müddətdən artıq hərbi xidmət keçən qulluqçusu Rahil Əhmədov həlak olub. Hədsiyə Qubadlı rayonu ərazisində baş verib. Məlumatlara görə 2000-ci il təvəllüdlü Əhmədov Rahil Rahibov oğlu odlu silahdan açdığı atəş nəticəsində həlak olub. Faqla bağlı araşdırma aparılır. Respublika Hərbi Prokurorunun böyük köməkçisi, Hərbi Prokurorluğun mətbuat xidmətinin rəhbəri, baş ədliya məşaviri Firadəliyev İTV-yə bildirib ki, Dövlət Sərhəd Xidmətinin ən saləh hərbi hissəsinin hərbi qulluqçusu Kiçikgizir Əhmədov Rahil Rahiboğlunun odlu silahdan atəş açmaqla özünü öldürməsi ilə bağlı Qubadlı Hərbi Prokurorluğuna məlumat daxil olub. Daxil olan məlumat əsasında Qubadlı Hərbi Prokurorluğunun və Azərbaycan Hərbi Prokurorluğunun kriminalistika və informasiya texnologiyaları idarəsi sinəməhətaşlar tərəfindən hadisə yerinəvə məyitə baxış keçirilib. İş üçün əhmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, izahatlar alınıb və digər hərəkətlər icra edilib. Fakt üzrə Qubadlı hərbi prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilib və təxirəsalınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaq. Qeyd edək ki, Ələmdov Göyçay rayonunun Mallışıqlı kəndində doğulub